İranla vəziyyətin gərginliyini görən, deməli deyə bilmədim, İranla vəziyyətin gərginliyini görən İlham Əliyev Türkiyəni İrana satırdı. İranla, İrandan qorxaraq İlham Əliyev Türkiyəni, Erdoğan'ı İrana satırdı. Bu arvadını satan, qumara qoyan. Ev ailesine sahip çıkamayan elbette herkesi satar. Görürsünüz bir balaca şoppana hadisi olan kimi Rusya'nın da satmağa hazırdır. Görürsünüz Avropa parlamentinin başında duran çıkıp deyir ki sen bizim yanımıza gelende Putin'i pis güne koyursan, Putin'in dalından danışırsan. Gidirsen Putin'in yanında oturup bizim dalımızca ona danışırsan. Sen ne teri insansan ha? Bunu ben demirəm, Avropa Parlamentinin başında duran deyil. Neyse canım bu. İranla vəziyyətin gərginliyini görən İlham Əliyev Türkiyəni İrana sattı. Erdoğan'ı İrana sattı. Belə ki, İlham Əliyev Devlet Sərhəd Xidmətinin rəhbəri Elçin, General Polkovnik Elçin Quliyevlə danışıb. Birisi de o da Fəxriyə Xələfovanın qeyri-qanuni xoruzu sayılır. İlham Əliyevin Elçin Quliyev yeznəsi sayılır. Deməli, Elçin Quliyev İlham Əliyev təlimatlandırıb, göstəriş verib, bildirib ki, sənin İranla əlaqələrin genişdir. Sən danış, bilirsiniz de Elçin Quliyev İranın ən xod gedən Sərhəd Qoşunları Komandanı generalından siğə bağlayıb, siğə. Siz elə bilirsiniz, siğə bağlayıb, təkcə yatağa girirlər. Siğə bağlayıb, başqa cürə də şeylər eləyirlər. Sən danış, deyir, İranla, danış İranla, de ki, Prezident İran'ın istediklerinin hamısına İlham Əliyev razıdır. Sadəcə məcbur qaldığı üçün Türkiye ile ayaklık edir. Yani Türkiye ile ayaklık edir. Türkiye'nin yani yanında yer alır da belə deyir. Elçin Quliyev İlham Əliyev tapşırıb ki, Türkiye'nin bir grup ordu heyeti harda kalır? Harada gərərgah qurublar? Azerbaycan'da Türkiye'nin ordusu, texnikası, bayraqları, neyi varsa hamısını İran rehberliğiyle danışıp İran rehberliğine bildirmeyini İlham Əliyev, DSK reisi Elçin Quliyev'e tapşırıb. Elbette ki, İrandan 2000 nəfərlik bir dəstə de gəlir. Xüsusi təyinatlar gəlməlidir 10 gün ərzində. Bəlkə de gəlib çatıbdır. Onlar indi elbette gəlibsə, onların bir ay qabaqdan yeri hazırdır. Neçə ay qabaqdan harada qalacaqlar. Hamısını İlham Əliyevin əmrindən, göstərişindən Elçin Quliyev İrana satırdı. Bundan başqa İranın könlünü almaq üçün İrandan qorxaraq bütün NASOS'un bazasından tutmuş, harada angarlarda təyyarələrimiz, texnikalarımız, bayraqdarlarımız, harada nəyimiz varsa hamısını koordinatlarını İlham Əliyev özü deyib və Dövlət Sərhəd Xidmətinin rəhbəri onu İrana satırdı. Yani deyim, mənim seninle problemim yoktu. İndi az TV'ler zaten danışır, ki İlham da Təbriz alacak. Amerika, o boyda güclü devlette İran'ı hele yıkamayıp, indi içinden dağıdırlar ve yıkacaklar söz yok. Bu bizim az TV zaten acından ölen əsgərimiz. Ne danışırlar? İlham Əliyev'den olsa İlham Əliyev Zəngəzuru da alıb, İrəvana da bayraq sancı.